не здають позиції в Сєвєродонецьку. У місті Україна президенті Володимир Зеленський hazırda şiddetli döyüşlərin getdiyi Sevərodonetskdə bütün Donbasın taleyinin həll olunduğunu bildirib. Ukrayna lideri bu barədə axşam ölkə xalqına video müraciətində bildirib. Найгарячіші точки протистояння. Bu çox şiddətli, çox ağır döyüşdü. Bəlkə də bu müharibənin ən çətin döyüşlərindən biridir deyə Ukrayna lideri ənənəvi video müraciətində bildirib. Avropa Parlamenti Ukraynaya Avropa İttifaqı üzvlüyünə namizəd statusunun verilməsini, habelə Ukraynanı ən qısa zamanda lazımi silahlarla təmin etməyi tələb edən qətnaməni dəstəkləyib. Qərar iyunun 8-də keçirilən plenar iclasda təsdiqlənib. 438 deputat sənədin lehinə, 65-i isə əleyhinə səs verib. 94 parlament üzvünün bir tərəf qaldığı bildirilir. Qeyd olunur ki, İndiyada Avropa İttifaqı Ukraynaya müdafiə ehtiyacları üçün 2 milyard avro ayırıb. Washington'un Kiev'e gönderdiği yardımın məbləği isə artıq 1 milyard dollara çatıb. Bu barədə Amerika Birləşmiş Ştatlarının Ukraynadakı səfiri Bridget Brink bildirib. 1 milyard dollarlıq birbaşa dəstək Ukrayna və onun xalqına irəliləməyə kömək etmək üçün artıq buradadır. Daha 7,5 milyard dollar yardımın gələcəyi gözlənilir, deyə diplomat Twitter hesabında yazıb. Xavər Əliyev, Ləman Təmirzadə, ATV Xəbər.